Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Parlament Şuşa bəyannaməsini təsdiq etdi. Kəlbəcərdə həlak olan baş leytinanta şəhid statusu verildi. ABŞ'dan Ukraynaya növbəti dəstək. Bunu etsəniz 40 manat cərmələnəcəksiniz. Rusiyadan Lavrov Blinken görüşünə mesaj. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Milli Məclis Şuşa bəyannaməsini təsdiq edib. Telegraf.com-un məlumatına görə parlamentin bugün keçirilən plenar iclasında Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsinin təsdiq edilməsi məsələsi müzakirəyə çıxarılıb. Müzakirələrdən sonra bəyannamə səs verməyə qoyularaq təsdiq edilib. Kəlbəcər rayonunun Alagöllər sahəsində hava şəraitinin qəfil dəyişməsi və çovğun səbəbindən itkin düşəndən 3 gün sonra meyti tapılan baş leytinant Fuad Bağırova şəhid statusu verilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Qanunvericiliyə əsasən Kəlbəcərdə həlak olan hərbi qulluqçumuza şəhid statusu verilib. Məlumatda qeyd edilib. Xatırladaq ki, yanvarın 29-unda 3 hərbçi yoldaşı ilə birlikdə Kəlbəcər rayonunun Alagöllər sahəsində hava şəraitinin qəfil dəyişməsi və çovğun olması səbəbindən ərazidə istiqaməti itirərək azıb. Aparılan axtarışlar zamanı həmin gün kiçik çavuş Hüseynov Cavid Raufoğlu, əskər Hüseynov Maşallah Rövşənoğlu və əskər Kərimov Yasin Yavəroğlu sağ tapılıb. Hərbi hospitala yerləşdirilib. Davam edən axtarışlar zamanı baş leytinant Bağırovun nəşi ötən gün tapılıb. Qeyd edək ki, baş leytinant Bağırov 3 noyabr 1991-ci ildə Şirvan şəhərində doğulub. 2009-2013-cü illərdə Heydər Əliyev adına Ali Hərbi Məktəbdə təhsil alıb. Rabitəçi ixtisasına yiyələnib. Bağırov ailəsi ilə birlikdə Gəncə şəhərində yaşayıb. Ailəliydi. Bir oğlan və bir qız yadigarı qalıb. Son 24 saat ərzində NATO-nun ən azı 3 hərbi nəqliyyat təyyarəsi Ukraynaya uçub. Bu barədə məlumatı Qərb Hava Hərəkətinin müşahidə platformalarının paylaşdığı məlumatlara istinadən yayıb. Məlumata görə İngiltərədəki Brizin Norton bazasından havaya qalxan Airbus A400M və Polşaya məxsus hərbi nəqliyyat təyyarələri Ukraynanın paytaxtı Kiyevə çatıb. Kanadanın C-17 Globemaster 3 ağır hərbi nəqliyyat təyyarəsinin Ukraynanın Lvov şəhərinə gəldiyi müəyyən edilib. ABŞ və Böyük Britaniyanın ağır nəqliyyat təyyarələri Ukraynaya hərbi texnika və silah çatdırmaq üçün son 2 həftə ərzində ən azı 15 uçuş həyata keçirib. Azərbaycanda taksi duracaqlarında başqa nəqliyyat vasitələrinin dayanmasına və durmasına görə cərimə müəyyənləşir. Bu barədə məsələ Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılan İnzibati Xətalar Məcəlləsinə dəyişiklikdə öz əksini tapıb. Dəyişikliklə nişan ilə işarələnmiş minik taksilərinin duracaq yerlərində digər nəqliyyat vasitələrinin dayanmasına və ya durmasına görə 40 manat məbləğində cərimə nəzərdə tutulur. Dəyişiklik müzakirələrdən sonra səs verməyə qoyularaq qəbul edilib. Rusiya ABŞ-ın sanksiya təhdidləri qarşısında geri çəkilməyəcəyini açıqlayıb. ABŞ və Rusiya Xarici İşlər Nazirlərinin keçirəcəyi görüşdən əvvəl Rusiyanın Vaşinqtondakı səfirliyi açıqlama verib. Səfirlik Facebookda verdiyi açıqlamada qeyd edib ki, gərginliyi yaradan Moskva deyil, Vaşinqtondur. Stat. Rusiya ABŞ-ın sanksiyaları ilə bağlı təhdidlərdən geri çəkilməyəcək. Statın sonu. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov və Amerikalı həmkarı Antony Blinken arasında bugün telefon danışığı olacaq. Görüşdə Ukraynadakı son vəziyyətin müzakirə olunacağı bildirilir. Əlavə edək ki, yanvarın 21-də ikili Rusiya-Ukrayna böhranını müzakirə etmək üçün Cenevrədə görüşüb. Üzbəyüz görüşdən sonra nazirlər ayrı-ayrılıqda mətbuat qarşısına çıxıb. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.